نايس. Uzun müddətdir ki, şəffaf bəy üzərində rəsm əsərləri çəkməklə məşğulam. Bu ideya mənə akademiyada oxuduğum illərdə gəlmişdi. Hər zaman yenilik eləmək axtarışlarda olan biri olduğum üçün akademiyada oxuduğum müddətdə də yəni sıradan rəsimlər çəkmək, yəni rəssamların etdikləri texnikaları təkrarlamaq mənə biraz çox adi gəldi. O yüzden ipək tablolar hazırlamağa başladım. Hətta müxtəlif mövzulu kompozisiyalarımın olması ilə bərabər Qurandan ayələr də kaliqrafik əsərlər də hazırlayırdım. Hal-hazırda İstanbulda Marmara Universitetində təhsil alıram, doktorantura pilləsində. Bu ideya gəldi, sonra başladım araşdırma eləməyə. Var mı, yox mu belə bir şey, ümumiyyətlə İslam sənətlərində? Ancaq İndiyə qədər müxtəlif materiallar üzərində yazılmışdır Qurani Kərim, bildiyimiz kimi, amma İpəkdə rastlamadım. Bir sakınca da görmədim İpəkdə yazılmaqda, çünki İpək Quranın ayələrində adı keçən kumaşdır. Ərəb hərflərini bildiyim üçün çox çətin olmadı yazmaq. Ən əsası da çox istəkliydim bitirilməsinə. Həddindən çox sevgi vardı məndə bu işi görməyə. Düşünürəm ki, indiyə qədər yaradıcılığımın şah əsəri deyə bilərəm Qurani Kərimə. Çox şadam. Allahıma şükürlər olsun ki, Qurani Kərimi yazmağı mənə nəsib elədi. Eyni zamanda dünyada olan ilk ipək kitab Qurani Kərim oldu.